O gün sizi tanımadım diye sonra çok əziyyət çəkdim ki, mən sizi tanımadım. Ancaq televizorda gördüm. Üzbə surat görəndə biraz çox özüm itirdim deyim. Məni bağışlayın. Sən yo, nə bağışlamaq ki? Atacan. Acı. Nə üçün gəlmişsən? Qızımı axtarır, başına da. O uşaq deyil, onun 42 yaşı var. Hmm. Ona qədər yek olsa da mənim üçün balamdır da. Mən onu itirib axtarmalıyım. Çox darıxmısan onun üçün? Hə, çox darıxmısan. Ondan başqa uşağınız var? Bəli, bir oğlum da var. O haradadır? O Rusiyyətdə yaşayır. Hə, el olu, o qızım da orada yaşayırdı o vaxtı. Onları orada oxutdum, əlinə sənət verdim. Hə, sonra... El oldu ki, mən ailəmlə... Hə, aralaşandan sonra onlar anasını tutdular. Hə, məndən imtina elədilər. Amma qızım yenə çox olmasa mən itir vaxtlarıdı, gəlirdi yana. Atacan. Acan. Qızın, oğlun, bugün heç kəs yoxdur yanında. Nəyə peşmansan? Deyirəm, bəlkə günah mənim özümdə olubdur. Bəlkə nə bilim, nə deyə bilərəm. Ailədə də hər şey olur. Əminsən ki, qızın sənin səsinə səs verəcək? Yəqin ki, verər. Yəqin ki, verər. Ha. Ha. Ondan bircə ümidim var. Atadan bu qədər vaxt ayrı qalan bir qız atanı istəyər. Bəs o gecələri yatanda, atalı günlərini xatırlayanda, istəməyib mi atanı? Mən ona həyat bəxş eləmişəm. Bəlkə o onun heç olmasa bir fikirləşər ki, pis yaxşı atamdır. Nə olar indi? Tək mənim başımda görüşmür. Sizə, tamaşaçılara bir məlumatı verim ki, Firdovsi dayının qızı ər evinə atası olmadığını, yəni atasının öldüyünü deyibdi. Yəni, bugün ilk dəfə gəl, Firdovsi kişi. Bugün ilk dəfə o ailə biləcək ki, demə, adı nə idi qızınızın? Bəlkə açıqlamayayım hələ. Necə? Bəlkə hələlik açıqlamayayım. Sonra ola bilər, bəlkə tapılar, bəlkə bir cavab verir. Sonra ailəsində nə bilim, bir söz söhbət olar. İstəmirsən ailənin içində biabr olsun. Çünki qızı atanın olmadığını, ər evində atasının öldüyünü deyibdi. Bugün öldü deyilən kişi sən axtarramdadır. Son günlərimdir xoş qədəm. Balam, qızımı tap ki, onunla görüşüm. Və o qız ki, ailə quranda atasının öldüyünü deyib. Kömək eləyək. Övladları yaxşı olan valideynlər var, ha? Qızları qabağında diz çökən, xəstəliyində yanında olan, gecə günüz başının üstündə dayanan valideynlər var, ha? Qədrin bilmir övladlarının. Bax, o valideynlər bu atalara baxıb nəticə çıxartsınlar. Övladlarının başına dolansınlar, açıq deyəcəyim. Belə nankör övladlar da var. Həyat verib, təhsil verib, hər şey verib. Amma bugünkü gün ərə gedəndə belə atam ölüb, atam yoxdur deyən qızlar var.
Ey övladları, qul kimi qabağında çalışan ata-analar, həyatını sizə bəxş edən övladların qədir-qiymətini bilin. Naşükürlük etməyin. Allah naşükür insanları sevmir. Naşükürlük etməyin. Şükür edin ki, Rəbbim qarşınıza əməli saf, mərhəmətli, gözəl övladlar çıxarıbdır. Bu atalara baxın, nəticə çıxarın. Mən həmişə bir arzum var, özüm üçün deyirəm bunu. Mən Allahdan dilədiyim bircə dilək var, ya Rəbbim. Başqa arzum yoxdur, bir arzum var. Valideynlərimə olan sevgimin 0,1%-ni övladlarımdan arzulayıram özümə. Allah mənə övladlarımın, mənim valideynlərimə olan sevgim və bütün həyatımı həsr etmişəm onlara. 0,1%-ni o üç oğlumda olsun. Bir dənə, ondan sonra xoşbəxt olacaq. Biz başladıq, əziz tamaşaçılar.